Əbül Fəzl Elçi bəydir və bu da göz qabağındadır. Və bu günləri çoxları da mənə deyirlər ki, məsələn, rejim filan yerdə daha orada dəyib sataşmır, bəlkə filan məsələsi var. Amma mən keçən həftə İngiltərədə parlamentaristlərlə görüşürdüm. Sonra onların birisinə dedim ki, siz çoxdan bu millətçilik məsələsində dostlar deyidilər, bunlar millətçilik yazıda belə baxırlar. Dedim, siz özünüz ki, millətçi olubsunuz. Dedi, nədən deyirsə, dedim, 11-ci əsrdən parlaman qurubsunuz, millətsiz də və İngiltərənin mənafeyini hər şeydən üstün tutubsunuz. Və bugün də keyfinə yaşayırsınız, hər şey var, daşıb gətiribsiniz. Biz sonra buna yetişmişik və bu günləri söylədim, iyi daha böyük. Mən gələndə, bura gələndə bayaq, bir dənə o Cumhuriyyətin əsas kitablarından, ərəb qrafikasında Məhəmməd Əmin Bələsuzadə nəşr etdirib, İstanbulda o mən deyil, ona bir baxırdım. Deyir ki, Azərbaycan deyiləndə Güneyin, Təbrizi, Ərdəbili, Urumiyəni şəhərləri sayır, keçir quzeyə. Deyəndə Azərbaycan budur. İndi bugün İDİA böyük, bütün Azərbaycan, Azərbaycan dövlət və dövlətçiliyi, amma bəzi adamlar vardır ki, yəni 89-da da, demək ki, 90-larda da bu millət Təbriz deyib ayağa durdu. Təbriz deyirdi. Nədən? Millətin o şuuraltı zehniyyətində bir şey vardı. Bugün güc, yəni mən dəfələrlə söyləmişəm, Azərbaycanın quzeyində bu millət nə gücü vardı? Canı ilə, qanı ilə, çörəyi ilə bu dövləti bərpa etdi. Bu qədər. Bu qədər. Bugün buna aman vermir. Necə ki, demək ki, bu günləri deyir ki adam, adam deyir ki, əgər demək ki, yönətim Ukraynada dəyişilməsə, savaş gedəcək. Sən kimsən deyirsən alın? Eləyər bu. Çox hızlı istəyir, Əcdər Bəli. Sizin maşınız yolu kəsib, mümkünsə içəri verin. Verərəm. Yolu azad eləsin. Müsahibatın yolunu kəsməyəcək, maşına nə var ki? Bəli. Müsahibatın yolunu Stalin kəsə bilmək. Allah eləsin ki, bizdə kafirlər qolunda ölməyəkdir. Bəli. Yəni, iyi daha böyük, yəni, söylədim ki, Kırmə girdi, Donbasda o işlərin görür, Suriyədə girdi. Adam demək ki, daxili problemlərini bizlər bilirik. Yəni, Başqırtıstan var, Türkiyə demək ki, xalqları var, Orta Asiya var filan. Adam sıxıntıdan hər yana əl atır, hər yanı cırmaqlayır. Və Azərbaycana da hərdən bir xor-xor gəlir. Aprel o atışmalarında gördük. Nə oldu burada? Ona görə də Putin deyirdi ki, oğların, 3 il bundan öncə idi, bunların quzeydəkilərin, o tayda çoxlu famililəri, qohumları var. Hələ millət adı çəkmirdi. Onlar dəbərsələr, Qafqazların demografik durumu dəyişər. İndi, mən bir dəfə o günlərdə burada çıxış elədim və söyləyirəm, məsuliyyətlə söyləyirəm, Sayın Arif bəy söylədilər, mən istiqlalçı təşkilatların başqanıyam. Və o təşkilatlar da var, sözdə dəyir, fəaliyyət göstərirlər Güneydə də. İndi başqa aliyansılar yoxdur, mən sözüm onda yox. Yoxdur, yəni birlik hələ yaranmıyor. Bir dənə istiqlalçılar birlikinin, demək ki, təşkilatlarının birliki var. Ancaq məsələ buradadır. Mən bu günləri burada baxdım, gördüm ki, müxalifətin təmsilçiləri, liderləri buradadırlar. Bu sevindirici haldır. Yəni biz həməşə güneyli olaraq Azərbaycanda normal müxalifət, normal iqtidar, normal hakimiyyət, hakimiyyət davasının uğrunda dava etmək, mübarizə aparmaq hər insanın işidir, hər bir partiyanın. Yəni nə qədər bu Azərbaycan güclü olsa, güclülük də ondandır ki, sənin insanın rifahda ola bu cümhuriyyətçilikin sosial ədalət, rifah məsələsi. Mən o cümhuriyyətə 23 aylığında baxanda orada çörək söhbəti yoxdur, yoxsulluq söhbəti yoxdur. Və Azərbaycan o günlərdə zəngir bir ölkədir. Amma bu günə baxanda, səfaləti görəndə təəssüf vericidir. Və yaxud bəyə burada söylədilər. Yəni, burada demək ki, əgər bizim bir soydaşımız siyasi düşüncəsinə görə həbsə gedirsə, və yaxud demək ki, başqa yerlərdə, başqa, mən söylədim, İngiltərədə idim ki, sən həftə, orada bəzi suallar verirlər ki, adam qalır utanır. Amma beləliklə, bu dövlətçiliyə, bu dövlətə biz bağlıyıq. Cumhuriyyət bizim hamımızındır. Bugün Azərbaycanın güneyində hər kəs dilləndirirsən və bizim təşkilatlarda da bayraq bir bayraqdır, millət bir millətdir. Və bu bəladan qurtarmaq üçün, gecə Arif bəyin çıxışını baxdım, mən söyləyirəm bunu. Biz bu Rus bəlasından qurtarmaq üçün o əsrin 100 illik şuarımız var, istəyimiz var. O bütövlük məsələsidir.
Kimsə çıxıb deyirsə bu Huliyadır, bu olası deyil. Amma Cüneydən səsi eşitməlisən. O bütövlük deyil bu günləri. Elə bil ki, 89-cu il, 90-cı il ora köçübdür. Yəni izləyəndə görürsən bunu. Mən vaxtı çox almayacağım, tutarıram. Yəni məsələ buradadır ki, raport vermək üçün mən sonra danışıram. Baxmayaraq ki, Sayın Arif bəy məni İsveçdə olanda dəvət eləmişdi. Ancaq söhbət buradadır ki, xanımlar, bəylər, bunu əminliklə deyirəm və sədaqətlə söyləyirəm. Bir dənə böyük partlayış gəlir. İran adlanan yerdə inqilab olmayacaq və yaxud hakimiyyət dəyişikliyi olmayacaq. Və mənə bəzi vaxt təşkilatlarımızda deyirlər təmsilçilərimiz ki, Amerikalılarla görüşürlər. Sən hər şeyə gedib danışırsan, açıq danışırsan. Mən də söyləyirəm ki, bu millətin, mən külli Azərbaycanı götürəm, gizlədəcəyi bir şey yoxdur. Əgər o çıxırsa açıqcasına pompay, bir dənə çıxırı kürdünə, tribuna qabağına gedir, kamera qabağına gedir, biz Azərbaycanla deyə arxa qapıdan gəlir. Nədən? Bu böyük milləti bu. Bölgəni silkələyəcək. Və məsələ budur ki, özləri dedi, Amerikalılar deyir, sizə rapor deyirəm. Amerikalılar deyir, 300 gözləyin bu istiqlalı demiyor, siz istiqlalı deyəcəyin bütövləşəcəksiniz. Dalın da görəndə biz deyək ki, bütövləşəndə nə olar? Möhtəşəm bir dövlət olacaq burada. Bu demokrasini sərgiləyəcək, bu parlamentarizmi gücləndirəcək, bu Rusun qabağında dayanacaq deyək ki, vaxtıyla dayanmışdı və fakturasını da ödədi. Və Rusun qabağında dayanacaq ki, otur yerində, bəsdir sənə, Qafqazlardan çıx.